Şənlik mərasimlərinin təşkil olunduğu məkanlarda monitorinqlər davam etdirilir. Bildiyimiz kimi, Nazirlər Kabinetinin qərarına əsasən iyul ayının 1-dən Azərbaycanda toy mərasimləri həyata keçirilir. 50 nəfərə qədər şəxslərin iştirakı ilə təşkil olunmuş toy mərasimlərində biz əsasən fərdi qoruyucu vasitələrdən istifadə edilməsi, əlcəklərdən və maskalardan istifadə edilməsi qaydalarına riayət olunması hallarına xüsusilə diqqət yetiririk. Eyni zamanda toylarda stollar arası məsafələrdən, fərdi qoruyucu vasitələrdən, maskalardan istifadə edilməsi hallarına da xüsusilə diqqət yetiririk. 50-150 nəfər şəxslərin iştirakı ilə təşkil olunmuş toy mərasimlərində həmin şəxslərin COVID-19 pasportuna və COVID-19-a yoluxaraq sağlanan şəxslərin immunitet sertifikatı barədə təsdiq edici sənəd tələb etmələri hallarına xüsusilə diqqət yetirir. Mərasimlərdə iştirak edən işçi heyətinin eyni zamanda COVID-19 pasportu təqdim etmələri hallarına xüsusilə diqqət yetiririk. İstisna hal olmaqla həmin şəxslər avqust ayının 1-nədək birinci doza qeyd olmuş vaksinasiya sertifikatı təqdim edə bilərlər. Ciddi qayda pozuntuları ilə rastlaşmamışıq və rastlaşdığımız yüngül qayda pozuntuları hallarının aradan qaldırılmasına isə yerində köməklik göstərmişik. Monitoring qrupu tərəfindən yeni ailə quranlara hədiyələr təqdim olunub, müvafiq qaydalar bir daha toy və tədbirin keçirildiyi məkan sahiblərinin diqqətinə çatdırılıb.